Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Hər ayın 7 və 8-də pensiyalar verilir. 2024-cü ildən pensiyaların məbləğində artımlar olacaq. Bəs ödənişlər nə zaman veriləcək? Bu sual ilə bağlı müraciətlər daxil olur. Eyni zamanda bu məsələ ətrafında sosial şəbəkələrdə də müzakirələr aparılır. Hətta deyilir ki, yanvar ayında ödənişlər ondan veriləcək. Həm də pensiyalar artımla ödəniləcək. Qeyd edək ki, hər il pensiya və təqaüd artımları yanvar ayından deyil, fevral ayından verilir. Yanvar ayının artım hissəsi də fevral ayında kartlara yüklənir. Məsələyə aydınlıq gətirmək üçün Dövlət Sosial Müdafiə Fondundan Baku isə bildirildi ki, pensiya və təqaüdlərin gecikdirilməsindən söhbət gedə bilməz. Bu həftə yeni iş həftəsidir. Yaxın günlərdə əhaliyə ətraflı məlumat veriləcək, deyə qurumdan bildirilib.